Salam hörmətli kanal izləyicilərim. Xırdan şəhərinin tam mərkəzində Heydər Parkın qarşısında gözəl kompleks Afşeron City-də 10 mərtəbəli binanın 9-cu mərtəbə yeni bir mənzil təqdim edirik. Ümumi sahəsi 94 kvadrat metrdir. Bura mənzilimizin gördüyünüz kimi qonaq otağıdır. Bu formada geniş bir qonaq otağı var. Qonaq otağından sağda mətbəximiz yerləşir. Yer isti pol. Mətbəxdən balkona çıxışı var. Keçək sizləri digər bir otaqlarımızdan tanış edeyim. Burası gördüğünüz gibi mənzilimizin giriş hissəsi foyesi bu formada. Girişdən sağda balaca detski bir otaqdır. Bura mənzilimizin sanitar qovşağıdır. Bu formada ayrı-ayrılıqda yerləşir. Bütün aksesuarla qurulaşdırılıb. Bura mənzilimizin yataq otağıdır. Bu formada çox geniş bir yataq otağıdır. Həmçində yataq otağından da balkona çıxışı var. Gördüyümüz kimi çox gözəl təmir edilib. Hörmətli kanal izləyicilərimiz, mənzil haqqında məlumat altdakı şərhlərimizdə qeyd ediləcək. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər.